Salam dostlar, burası ne Miami'dir ne de Karibik'tir. Burası Antalya, Konya altı ilçesinin bağlı hayatı olunmuş Hurma Mahallesi'dir. Yaxın oturun, Hurma Mahallesi'nin fikir turunu edir ve size yakından məlumat vereceğim. Kanalıma abone olmamışsa abone olun ve like düğmesini basmayı unutmayın. Turumuza başladık. Hurma mahallesinde Sarı Su'daki olduğu gibi burada da çoxlu binalar dikirlər. Çünkü tələbat çoxdur. Gözel bir dekorlu binalar dikirlər. Yani qeyri-adi bir dikirlər var. Burada gördüğünüz gibi dağ var. Yani dağ Sarı Su'daki olduğu gibi burada da böyük bir dağ var. O dağa da icazə vermirlər qalxmağa. Qabağından hasar hörüblər. Yani ora qalxmaq olmaz. Bəzən görürsə turistler gəlir, qalxır ora düşür. Onda da icazə vermirlər. Burada itlər üçün, kişilər üçün xüsusi paketler koyurlar. Yani insanlar burada itlərin pişiklərini rahat gəzdirə bilər. Böyük bir park var, yani böyük bir ərazidə park var. Ümumiyyətlə, Antalya'nın Konyaaltı ilçəsində çoxlu məhəlləsi var. Məhəllələrin çoxlu parkları var. Yani ona görə burada dağlıq ərazidə də gözəl bir park var. Burada da gördüğünüz kimi Konyaaltı yazılıb. Konyaaltı çox turistik bölgədir. Yani çox turistler gəlir burada, ev alır, yaşayırlar burada. Hoteller çoxdur. Hurma məhəlləsində hotel biraz daha çoxdur. Nəinki Sarı Su məhəlləsindəki nisbətən. Konyaaltı gördüğünüz kimi bələdiyyəsi yazılıb. Konyaaltı bələdiyyəsi hər yerdə gözəl parklar tikir. Burada da yuxarıda gördüğünüz kimi küçələrin nömrəsində görmək olur. Dostlar, baxın da bu dağlıq ərazidir. Dağlıq ərazinin düz yanında göz evlər tikiblər. Yəni yanmayan evlərdir, ağaq binalardır, yaşayış binalarıdır. Orada da ev alanlar var, çox. Turumuza devam edirik. Getdik. Burada da balaca evlere nispeten uzun 10 mertəbəli yaşayış binaları var. Burada da gördüğünüz gibi dostlar, dağlıq ərazidir. Burada hasar kapaçıqdır ama icazə yoxdur içeri girmeye, yani koymurlar. Yani, bəzən görürsən ki, heç kim xəbəri olmadan turistler gelir, dağın üstüne kalkır, ona göre icazə yoxdur. Burada da gördüğünüz gibi binalar, yani binalar uzundur, çox yaşayış binalarıdır. Yani turistler de, hətta bir gün görürsən ki, harici vətəndaşlar bir gəlib ev alır. 223. sokaktayız biz indi hal-hazırda. Burada zibil vedrələri də görmək olur. Yəni çox modern zibil vedrələr var. Dağlıq ərazi də belə bu şəkildədir. Yəni mən qabağa getmedim, çekmedim. Çünki buradan tam görünür yəni dağlıq ərazi. Biraz Sarı Su yoxşur ama Sarı Suda dağlar daha yüksəkdir. Burada biraz kiçikdir dağlar. Burada bir də görürsən evlərin üstündə Türkiyə bayrağını rəngləyirlər. Həm yuxarıdan eləyirlər bunu, həm də ki aşağıdan rəngləyirlər. Çox belə gözəl görünür. Mənim çox xoşuma gəlir həqiqətən. Çox binaları bunu belə eləsələr çox gözəl olar yani. Burada qabağında belə bir binalar da görmək olur. Mən bilmirəm indi bu yaşayış binasıdır yoxsa şirkətdir, amma belə bir dağların qabağında görmək olur tikirlər.
bazarlar ve yarmarkalar təşkil olunur. Mən də elə bilir ki, yarmarka və bazar vaxtı gəlib düşmüşəm həmin günü. İndi burada gördüyünüz kimi yerdə insanlar qoyub əşyalarını satır. Evdə lazım olmayan əşyalarını, lazım olmayan əyin başlarını, geyimlərini qoyurlar və belə satışa çıxardırlar. Burada da baxın görürsünüz, burada insanlar öz evdəki yetişdirdiyi, yəni toyuqlardan yetişdirdiyi yumurtanı, balı, qozu, fındığı, kartofu, soğanı gətirib qoyur, burada satır. Düz yolla gedib düz meyvə tərəvəz bazara kimi çıxmaq olur. Və yolun qırağında, həm sağda, həm də solda görmək olur ki, insanlar evdə lazım olmayan əşyalarda və öz yetişdirdiyi məhsulları gətirib qoyurlar, satırlar. Tura davam edirik dostlar, getdik. Görürəm dostlar, videolarımı baxdığınızda görə. Ona görə kanalıma abunə olun və like basmağı, rey yazmağı unutmayın. Sizin reyləriniz və yorumlarınız mənim üçün önəmlidir. Çalışdığım qədəri ilə Antalya'nın, Konya altının başqa məhəllələrinin videolarını çəkib sizinlə paylaşacağam.